Salam izleyiciler, Kapora Vaxtı verilişine hoş gelmişsiniz. Bugün tələbəm Həsənlə sizə yeni peşəkarlara ait sekans göstereceğim. Buyurun, keçək hərəkətə. 25, 5, parmağda, banana, kirda, başlayıp biz ne geçiyor? Makaro, parmağda, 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 telekom. Burada sadece dikkat yetiririk. Avcı makakuda dikkat, avcı makakı eləyirik. Balama yerdən, kendadan düşdüyü başlayan tüsüye bir şey var. Buradan tullanırıq arkaya. Ayak düşdükdən sonra adımla qabağa, sağ ayak bir sürətlə arkaya. Və buradan helikopter, ən çətin hərəkət helikopter hərəkətdir. Buradan helikopter edilsin. Sadəcə olaraq bir ayak gəldikdə ikinci ayak göstərir hərəkətdir. İkinci ayak zərbəni buraya getirməlidir. Aydın oldu. Bu ayak fırlanmalıdır aşağıdan. Bir daha təkrarlayalım. Avcı makaku. Zərbə getdi. Və eyni şəkildə ayak arxadan gəlir və çıxır. Bu hərəkəti dəfələrlə təkrarlayır. Peşəkarlar artıq bilir. Yəni söhbətlərdən gedir. Bu hərəkəti işləmək üçün neyindir? Bu qabı, məsələn, belə bir qab yerə qoyuruq. O hərəkəti yenidən edir. Və çalışıb bu qabı zərbə edir. Getdi. Bu hərəkət işləməyində helikopter hərəkətini tədrisdən alındıra bilərsiniz. Əsas zərbəni indirdikdən sonra bel hərəkəti. Beli açıb fırlanmaq. Aydın oldum. Bir daha hərəkət təkrar göstər. Zərbə bura indirilir. Au. Aydın oldum. Eyni zamanda sonda bel açılır. Və fırlanır. Tədrisdən. Dostlar, bugünlük bu qədər. Məşq eləməyi unutmayın. Bu sekvensə kömək olduğuna görə Həsənə təşəkkürümü bildirirəm. İnşallah növbəti görüşlərə qədər. Sağ olun.